Hörmətli dostlar, bir də sizi salamlayıram. 27 noyabr növbəti videomuz yenə də Azərbaycan üçün çox önəmli bir yerdir. Bura Hərbi Qənimətlər Parkıdır. Bundan öncəki videoda 8 noyabr Zəfər Parkı ərazisini və abidəni çəkmişdim. İndi isə Hərbi Qənimətlər Parkını sizə təqdim edəcəm. Çox böyük ərazini əhatə edən Bakının düz mərkəzində Ağşəhər bulvarının qarşısında yerləşən, baxın bura Ağşəhər bulvarıdır. Gedir ta sonda Marriott oteldir və onun qarşısı boyunca uzanan Hərbi Qənimətlər Parkı. Burada da İngilis dilində yazıb. İçəri daxil oluram. Bəli, bura bizim üçün, gələcək nəsillər üçün çox önəmlidir. Əsil bir qəhrəmanlıq sənaməsidir. Burada bizim əskərlərin göstərdiyi qəhrəmanlıqlar və düşməndən əldə etdiyi qənimətlər hamısı burada nümayiş olunur. Deməli, əziz dostlar, bu park 2021-ci il aprel ayının 21-də istifadəyə verilmişdir. Tam mərkəzdə Azərbaycan bayrağı, orada Qarabağ Azərbaycandır və Azərbaycanın işğaldan azad olmuş şəhər və qəsəbə kəndləri həm sağ tərəfə, həm də sol tərəfə ümumiyyətcə ərazidə çoxlu düşməndən əldə olunmuş silah, sursat, texnika nümayiş olunur. Bəli, çox möhtəşəm görüntüdür. Adam fəxr eləyir, qürur hissi keçirir. Mən yaxınlaşıram Qarabağ Azərbaycandır yazısına. Çünki burada önəmli bir şey var, onu sizə göstərəcəm. Bilənlər bilir, çünki bu hərbi paradda da nümayiş olunmuşdu. Bilməyənlər üçünsə, baxın, bu yazının arxa hissəsi erməni maşınlarının nömrələridir. Maşın nömrələridir, baxın. Hamısı erməni bayrağı, erməni plakalarıdır. Yəni düşməndən əldə etdiyimiz maşınların nömrəsini çıxardıblar və onun üzərinə Qarabağ Azərbaycandır yazıblar. Hamısı erməni maşınların nömrəsidir. Bu tərəfdə isə işğal olunmuş şəhər, qəsəbə və kəndlər, hamısı tarixləri ilə bərabər. Baxın, Vətən müharibəsi 27 sentyabrda başlamış və 4 oktyabr, 9 oktyabr, Cəbrayıl 27-də başlayan vaxt artıq Ağdərə, Murovdağ, Cəbrayıl, Hadrut və belə torpaqlarımızı azad edə gəlmişik və sonuncu Şuşa ən strateji əhəmiyyətli hündürlükdə yerləşən xüsusi əməliyyatla alınmış Şuşa 8 noyabr və 9-10 noyabr artıq Ermənistan kapitulyasiyanı qəbul elədi. Yəni məğlubiyyətlə barışdı, ağ bayraq qaldırdı və 10 noyabr tam qələbənin əsası qoyulmuş oldu. Və Ermənistan bu savaşlarda əlbəttə ki, çox azğınlıqlara yol verdi, çox səviyyəsizliklərə yol verdi, qadağan olunmuş silahlardan istifadə elədi, o cümlədən İskəndər raketləri atıldı, yəni digər qadağan olunmuş silahlardan da istifadə olundu, dinc əhalinin yaşadığı ərazilər vuruldu, amma buna baxmayaraq məğlubiyyət qaçınılmaz oldu. İskəndər demişkən, burada da İskəndər qalıqları nümayiş olunur. İskəndər haqqında onu deyim ki, 2005-ci ildə sınaqdan keçirilmiş bir raketdir. Yəni çox güclü bir silahdır. Müharibənin gedişatını dəyişdirə bilər. Yayınma hədəfi hardasa 7-15 metrdir. Yəni hədəfi tam vurur. 2 dənə ard-arda raket atır və raket hədəfi vurana qədər uzaqdan idarə olunur. Bəzən nüvə başlıqları da taxırlar bu raketlərə. Yəni ölümcül bir silahdır. Kimdə İskəndər raketləri varsa müharibənin gedişinə çox böyük təsir edə bilər. Burada isə müxtəlif tanklar, T-72 tankları, toplar, Qvozdika markalı tank. Yəni bunlar hamısı düşmənin əlindən alınıb ya məhv olunub. Yəni çox qürur vericidir. Möhtəşəm görüntülərdir. Bu parka mən əsasən Azərbaycana yayda gəlməyimin səbəbi də odur ki, bu yerləri özüm də görməmişdim. Həm özüm görmüş oluram. Çox istəyirdim gəlmək. Həmişə qışda gəlirdi, yağış, külək. Rahat olmurdu. İndi isə hava yaxşıdır. 27 dərəcə isti var. Rahat gəzirəm, baxıram, sizə də təqdim edirəm. BMP markalı tanklardır bu. Bəli, çox gözəl görüntülər.
S-60. Hətta buradakı olan oturacaqlar belə baxın sandıq formasındadır. Silah sursat mərmi daşımaq üçün sandıqlar formasında balaca böyük şəkildə düzəldilib. Çoxu vurulmuş texnikadır, çoxu yəni əlbəttə ki təptəzəni bura qoymayacaqlar. Təptəzə olaraq da ələ keçirdiyimiz silahlar var. Yəni bu görünən hələ icebergin bir üzüdür. Çox yeni ələ keçirilmiş silahlar artıq bizim invertara daxil edilib. Özlərinə qarşı baş qaldırsalar istifadə olunacaq. Burada isə videozal var. Çadırın içində. Şturm. Bundan başqa İskəndər raketlərindən başqa burada çox önəmli silahlar var. Smash nümayiş olunur. Zenit tipli raket kompleksləri var. Tanklar, rabitə maşınları, normal maşınlar. Yəni hər şey ələ keçirilibdir. Düşmən yerlə bir olub. Nəyi varsa qoyub qaçıb. Bu da videozaldır. Çox maraqlı yerdir, maraqlı görüntülərdir. Təzə açılanda bura minlərlə, yüzlərlə insanlar axın edirdi. Bizə də bugün gəlmək qismət oldu, çox şükür. Buradan belə keçək aradan. Bu az markalı maşın, hərbi maşın. Ural yan üstə yanıb. Yan üstə qoyublar Uralı. Ermənistana dəstək verən ölkələrlə bərabər məğlub edildi. Çünki bu texnikalar, silahlar hamısı BMP-2. Onlara başqa ölkələrin yardımı da ola bilərdi. Onlara satmış da ola bilərlər. Və hamısı belə məhv olunub. Yəni heç kəs onların köməyinə yetişə bilmədi. Maşınların çoxunun üzərində güllə izləri var. O tərəfdən artıq keçmədim, orada da var. Mən qarşı tərəfə gedəcəm inşallah. Bu isə BMP-1 markalı tankdır. Burada isə istehkamlardır, xəndəklər, akoplar, tankların filan gizlənməsi üçün yəqin ki belə yerlər qazılır dərin. Düşmən mövqeyinin qarşısında yaradılmış mühəndis maneələri. T-72 tankı, toplar vesaire. Burada da sədlərdir. 10-cu səd, 9-cu səd, 8-ci səd və çəkilmiş sədlər nümayiş olunur. İndi keçirəm bu tərəfə, biraz da bura baxaq. Elə qarşıda zenit tipli raket kompleksini görürəm. Səhv eləmirəmsə o ASA olmalıdır. Baxarıq indi. Bunlar çox güclü silahlardır da oradan da. Yəni ermənilərdə də az silah olmayıb. Hər cür silahlar var imiş. BM2 Grad tipli, bu da Grad sistemidir. Bu isə bəli ASA. Çox təhlükəli silahlardan biridir. Kamazlardır bu tərəfdə. Tanklar. T-72 tankı.
Bax belə vesaire davam edir. Davam edir. Siz də buyurun, Bakıya yolunuz düşsə, gəlib bu silahları, bu qənimətləri gözünüzlə görə bilərsiniz. Həm də hərbi bilikləriniz biraz artmış olar. Bu yer Azərbaycanın gələcəyi üçündür. Artıq müharibədən bir neçə il ötür, amma gələcək nəsillərə bu həmişəlik qalacaq və hər zaman yəqin ki məktəblərdən, universitetlərdən uşaqlar, gənclər gələcəklər, bu qələbəni gözləri ilə görəcəklər və 8 noyabrı qeyd edəcəklər. Qarabağ Azərbaycandır. Sağ olun, var olun. İnşallah gələn videolarda görüşərik.